Generalin ölümüyle bağlı ne komisya var, ne bunun tədqiq edilen prokuraturada ne iş var, ne Milli Məclisin sesiyasında onun anım için bir dəqiqə sükut elan olunmadı. Bütün bunlar buna dəlalət edir ki, bu sifariş. Diyə bəy, General Paşayevanın ölümündən bağlı mətbuatda bir sıra fikirlər mövcuddur. Hətta onun ölümündən bağlı müəmmalı fikirlər də səsləndirilir. Sizin General Paşayevanın ölümündən bağlı fikirləriniz maraqlıdır. Bilirik ki, ona yaxın olmuşsunuz. Hər zaman sizə dəstək olub. Təbii ki, General xanım həmişə tək mənim yox, ziyalıların, şəhidlərin, kimsəsizlərin, qazilərin bacısı olub və bu elədiklərinin müqabilində heç kimdən heç nə istəməyib. O cümlədən məndən də, çünki mənim də yoldaşımın da əməliyyatının gerçəkləşməsi gənələrin xidmətidir. Bayaq da dedim ki, mən əgər burada sizə müsahibə verirəmsə, gənələrə borcluyam. Və o mənim həqiqətən də bacımdır, özü də hər yerdə də bütün tədbirlərə deyirdi ki, divi mənim qardaşımdır. Təbii ki, o sosial şəbəkələrdə gəzən şayə ovqatlı həqiqətlər də var. Çünki gənələ olunan əməliyyatdan, keçirdiyi əməliyyatdan bir neçəsini keçirən adamları da tanıyıram. Onlar 7-8 saat ərzində ayağa qalxıblar. İndi adlarını çəkməyən, çünki ola bilər ki, onların istəməzlər. Amma həqiqət budur ki, o sağ qala bilərdi. Hansı qüvvələrə bu səhv eləmirdi. Hətta bilirsiniz, Qəniyyənin şöhrəti artıq o qədər yüksəkdirdi, nüfuzu o qədər artmışdı ki, onu yuxarı dairələri qorxudurdu. Yəni, deyirsiniz, ona sui-qəsd etdilər? Yəni, təbii ki, indi bilirsiniz, indi elə zamandır ki, xəstəxanada o vaxt hələ Şəri Qurbanova diş həkimin vasitəsilə öldürə bilirlərsə gənirə öldürməyə nə vardı ki? Səbəb var idi, yəni bu adam toydan çıxandan bir neçə saat sonra komaya düşüb. Yəni, o toyda da eləyə bilərdilər, hətta xəstəxanada da eləyə bilərdilər. Ona görə də, məsələn, məni narahat eləyən nədir? Gənələrin ölümü ilə bağlı nə komissiya var, nə bunun tədqiq eləyən prokuraturada nə iş var, nə Milli Məclisin sesiyasında onun anım üçün bir dəqiqə sükut elan olunmadı. Bütün bunlar buna dəlalət edir ki, bu sifariş.